vətəniyəm, hərdə əcdadımın ayaq izi var. Bu zəfər bayrağı orada dikəlsin. Keçdiyim yerlərdə dağlar, yamazlar onun huzuruna salama gəlsin. Tarixdən qədimdir, zamandan qoca, mənim bayrağıma sancılan hilal. Aləmə nur saçdı tarix boyunca, məbədlər başında taç olan hilal. Daim ucalasan savaş günündə, əsgər silahı ilə səni tən görür. Yalnız zəfər çalmış şəhid önündə, sənə alqış üçün əyilən görür. Cənnət qapısını sizlər açdınız, vətən millətini çəkən şəhidlər.